Herkese salam dostlar. 2025 dekabr ayı, bu ilin son videosu inşallah. Düzdür, mən maşını mart ayından almışam, amma təxmini 1 ilə yaxındır sürürəm və 1 il ərzində bu maşının mənfi və müsbət cəhətlərini sizə yekunlaşdırıb demək istərdim. Düzdür, ilin axırında da bir 15 gün var, amma yenə də. Dostlar, nədən başlamaq istəyirəm? Mən maşında telefonu şarja qoyuram, yəni zaryadkaya. Gördüyünüz kimi çox adam məndən soruşur. Orada qəpiklər də ona fikir verməyin. Çox adam məndən soruşur. Necə qoyursan, necə kablonu çəkmirsən? Sözün açığı, belə deyim. Burada baxa bilərsiniz, yer var. Həmin yerdən kablonu keçirdirəm ki, ayağa dolanmasın və telefonu şarja qoyuram. Və bu arada bunu da məndən çox soruşurlar. Hardan almışsan? Maşın bazarından, sözün açıq yadımda deyil, səfərimizə 25 manata tutacaqdır, ekrana qoyulur. Düzü bir dəfə düşüb, çünki arxasında belə deyim də 2 tərəfli skoç qopmuşdu. O günün altında qaldıqca maşın 2 tərəfli skoç bunu yumuşaldır və qopur və mən yenədən 2 tərəfli skoçla yapışdırdım bantla. Və yenə də qaldı, yenə də yaxşıdır. Ekrana heç bir təsir göstərmir. Baxa bilərsiniz. Bir də məndən soruşurlar bunu çox vaxt. Bu, yəni zontik əvəzi yayda istifadə edirəm. Gördüyünüz kimi. Yenə də maşın bazarından almışam, amma böyük şüşə patpres balaca olduğuna görə yəni əziyyət çəkib kəsmişik dostumla bir yerdə və bu hala salmışıq. 2 tərəfli skoçla yenə də yapışdırmışıq. Bunu buradan belə tam dartaraq bura qoyuruq. Yay ayında ki, gün təsir eləməsin patpresə. Yəni zontikdən nəyə yaxşıdır, zontdan nəyə yaxşıdır? Zont bura deyir və ekrana hansısa bir zədə vura bilər. Onun üçün də ki, yəni belə bir icad fikirləşiblər, biz də təxminləşdirib yerinə yetirmişik. Yəni belə. Dostlar, avtomobil haqqında nə demək istəyirəm? Avtomobil mart ayından məndədir və mart ayından bura mən kilometrajla 17.647 kilometr sürmüşəm. Yəni düzdür, o qədər çox sürməmişəm, amma 3 dəfə yağın dəyişmişəm. Bir dəfə 2000-dən bir təzə licer. Dedilər ki, mənə 6000-dən də 3000-dən də bir dəyişə bilərsən. İçindəki yağ yaxşı yağdır, oradan gələn yağdır. Amma sözün açığı açdım, baxdıq. Usta ilə bir yerdə yağ qapqaradır, təsir eləmir. Yəni yerində dəyişmək lazımdır. Ən yaxşısı 2000-dən bir dəyişməkdir. Yağı dəyişəndən sonra hələ 2 dəfə də belə tam yağı dəyişdim. Yağ hardasa birinci dəfə dəyişəndə baha gəldi çıxdı mənə. Yəni ki 2025-in dekabr ayını hesablasaq 125 manata yaxın gəldi çıxdı. Yağ filtri, yağ və hava filtri. Hava filtrini dəyişdim hər ehtimala qarşı. Ondan sonra isə 90 manata başladım dəyişməyə. Yeganə şadlıq sarayının arxasında başladım almağa yağı. Yağ da buna gedən yağlar 0.20-dir səhv eləmirəmsə, ya 0.10-dur, ya 0.20-dir, nəsə belə bir şeydir. Hər kilometraja baxdıqca, kilometrajı buradan baxırıq. Göstərdim elə sizə. Kilometraj buradan necə baxırıq? Burada motorun kilometrajıdır. Burada isə ümumi kilometraj göstərir. Yəni bu itsin. Ümumi kilometraj göstərir. Motorun kilometrajı ilə baxırıq. Çünki bu hibriddir və maşın hibriddə olduğu üçün bateriyaka zaryadka verir. O bateriyakadan hardasa 53 km, 72 yazsalar belə 53 km gedir. Onun üçün də ki, yəni onu hesablamasaq, sıf motoru hesablasaq, hardasa bir 6-7 min kilometrdən bir yağı dəyişirəm. Yəni yağ da ki, normal, özün doğruldur, yaxşı yağdır. Yağın adlarını çəkməyəcəm, çünki həm reklam olmasın, həm də ki, kim istəsə yoruma yazsın, yazaram cavab altından. Bu arada zəhmət olmasa kanala abunə olaq, heç olmasa 1000 abunə eləyək, dəstək olun.
Bir də məndən soruşurlar ki, hansı modda daha çox sürürsən? Modu da göstərdim sizə. Mod, bir saniyə. Bəli. Enerjiyə giririk, modu da göstərirəm sizə. Bir saniyə, driver. Mod, hibrid, comfort. Yəni sport da var, eko da var. Ekoda biraz maşın boğur özü. Comfortda daha rahatdır. Hibrid modda ki, hər dəfə şarja getməyə vaxtım olmur. Onun üçün də ki, getdikcə özün şarj elədiyinə görə bu maşın, plug-in hibrid olduğuna görə, yəni rahat, haradasa 53 km, amma 53 km-də deyil də, haradasa belə deyim də 80% də olur. 53 km 100% olandadır, ona ancaq şarjda, belə haradasa 35-40 km, əgər plug-in hibriddirsə. Bunların düzdür, 120'lər də və ya 170'lər də var. İndi mən mart ayında aldığıma görə o vaxt belə idi, 73 km deyirdilər. Amma 53 km, tam 53 km gedir. Sonra başqa sizə nə göstərdim? Hər gün maşını xotlayanda, o videolarımızdan gördüyünüz kimi, düzdür, çox adam deyir ki, xotlayanda maşını bu hibriddir, gedə bilər, yəni ehtiyac yoxdur bunun. Yəni sadəcə qış ayıdır və qış ayında, yəni ki elə qış ayında, yay ayında da mən prosta o maşınlardan da öyrənmişəm. Yəni xotlayanda maşını həmişə birinci start verəndə maşına həmişə xotlu saxlayıram. Heç olmasa bir dəqiqə xotlu olmalıdır ki, maşın yağ otursun, tam maşın otursun, yəni belə. Başqa da nə deyə bilərəm? Burada gördüyünüz kimi maşını xotlayanda hara girmək lazımdır. Maşının start stopunu yandırandan sonra giririk mora və bu işarəsini basırıq və gördüyünüz maşın xotlandı. Onu da ləğv edirik. Maşın işləyir, özü dayanır və ondan sonra yola çıxıram. Qış aylarında ən xoşladığım mod, yəni peçin modu necə olur məndə? Burası və burası bağlı olur, çünki üzümə vurur, istəmirəm. Bu tərəfi mən edirəm sola, o tərəf edirəm sağa, güzgülərə vursun və bu modu seçirəm. Yəni o acını söndürürəm, ayaq və qabaq patpres qoyuram. Gələk maşının mənfi cəhətinə. Mənfi cəhəti odur ki, haradasa 4 ay alandan sonra bu maşın hibrid modundan motora keçəndə arxadan bir səs eləyir. Belə bir dəmir-dəmirə dəyər. Elə bir səs gəlir bundan. Biz ustaya istədim, aparım görsədim. Sonra nəysə, nə vaxtım oldu, nə zamanım oldu. Yəni, həm də ki maşını belə deyim də, usta istəmədim tam açsın, baxsın, təzə maşındır. Elə də sürürəm, yəni düzdür elə səs o qədər də yəni bək gəlmir. Amma keçəndə arada bir, o da arada bir də görsən o dəmir-dəmirə deyən səs var, elə bir səs gəlir maşından. O da keçər məncə və yaxud keçməsə də yəni də inşallah göstərərəm. Başqa heç bir problemi yoxdur maşının. Maşının vaxtında yağın, suyun dəyişib rahat bir şəkildə. Bu maşından bildiyiniz kimi rayonlara da getmişəm. Yəni videolar var, videolara baxa bilərsiniz kanalda. Yəni də zəhmət olmasa kanala abunə olun, dəstək göstərin. Heç olmasa 1000 olaq, 1000 abunəçi olaq. Yəni belə. Yenə də müsbət cəhətdən danışsaq əgər, benzin sərfiyyatı gördüyünüz kimi 4.9 məncə əladır. Düzdür, mən bunu bilirəm, haradasa 3-3-5 sürənlər də var. Çanqan A05 qrupunda olan uşaqlar. Çox adam məndən soruşur, qrupa necə daxil ola bilərəm falan. Yəni, belə deyim də, mən kommentlərdə yazın, mən sizinlə əlaqəyə girərəm. O qrupa sizi daxil etməyə çalışıram. Başqa nəsə sualınız olsa, buyurun, kommentlərdə də yaza bilərsiniz. Mənfi cəhəti başqa heç bir şey yoxdur bu maşının. Məncə də yaxşı maşındır, problemsiz maşındır. Müsbət cəhətlərini də dedim. Yəni müsbət cəhəti bunun tam belə deyim, tələblərə uyğun maşındır. 2025-in tələblərinə uyğun maşındır.
Yəni şəxsən mənim üçün belədir. Mənfi cəhəti də ki, yəni yoxdur. Yəni elə bir müharibə görməmişəm mənfi cəhəti. O inşallah da bundan sonra da olmaz. Amma bu belə deyim də, yəni sizin gedib maşın almağınıza təsir eləyir, eləməyəcək, onu bilmirəm. Hamının öz fikri var. Sadəcə mən də elə maraqlanıb öyrəndim və bu maşını tərcih elədim. Bu qədər. Yenə də kanala zəhmət olmasa abunə olun, dəstək olun. Bu ilin son videosudur inşallah. Gələn ildən bir böyük kanal olaraq daha professional, daha yaxşı kontentlə inşallah sizin xidmətinizdəyəm. Təşəkkür edirəm. Yeni iliniz mübarək.